Gürcü əsirli Bənövşə nənə 30 ildir ki, Qubanın aşağı Atuç kəndində yaşayır. O vaxtlar hərbçi həyat yoldaşı Roman Qoçadze Ermənistana ezam olunur və təbii ki, Bənövşə nənə də onunla bərabər bu ölkəyə üst tutmalı olur. Bundan sonra da nənənin qara günləri başlayır. Rus sarıvarları ilə gəzirdim, tək gəzə bilməzdim. Öldürərdilər, neçə yerdə öldürmək istədilər məni. Kasinkəki geyirdim, deyirdilər ki, hayır, Türkes. Türklərə ölüm deyirdilər. Getdim bir dənə ayaqqabı alıram, 25 manat idi, mən ona 3 dənə onluq verdim. İzdaçı, dayti dedim, izdaçı. Hə, dedi, izdaçı verirəm. Nəyə görə dedim. Dedi, nəyə görə, hə? Sən dedi, Türki dedi. Dilin, Rus dilində danışan da Türki, Türki dedi. Bunlar arvablar geldiler, beni daldan dartdılar. İçeri çekirlər ki, öldürsünler. Kışkırdım, bak, saldat kaça kaça geldi. İnandırayım size, bu ellerim o şeyki tasmışam, demiri. Kapının demiri, ellerimden kan gelir. Saldat tuttu, apardı, işte solu için, ne oldu dedi. Dedim ki, ben böyle böyle. Dedi, gel kayda. Dedim, yok. Kayıtmaram dedim, koy Allah'tan bilsinler, Allah görsün. Orada kurban olduğum Allah, beni çok saklayıp. Bənövşə nənə 1988-ci ildə Ermənistanda baş veren zəlzələdən sonra bir Rus vətəndaşının köməyi ilə Azərbaycana gəlir. Ey kurban olduğum Allah, üç dəfə kəlməyi şəhadəti dedim, sənə kurban olayım. Sən məni öldürmə bu daşınaqların içində, sən məni Quran ilə evladlarım yanında öldür. Kaçtım, çıxdım. Özümdə ayağı yalın başı açıq. Zəncəl 16 mərtəbə idi. Şüşələr sındı, ayaqlarımı kəsdi. Çıxdım o tərəfə. Yolun o tərəfi Yoncalıqdı, çıxdım. Deyirəm ki, aman Allah, mən indi nə edəcəyim, gəlib öldürəcəklər. Oradan gəldi kişi, dedi ki, ay Roman Dəmirovuç, başı cinə umir də. Dedim, mən sağam, ölməmişəm, sağam, gəl, bura gəl. Gəldi, apardılar məni, gürcü dilində dedilər ki, bunu burada düşürək, dil bilmək yaxşıdır, 7 dil bilirəm. Grek dili bizim dildir, Özbək dili təmiz, Rus dili təmiz, sonra gürcü dili təmiz. Bu qırılmışların dilini də, hamısını bilməsəm də yarısını bilirəm. Bunlar gəldilər, gəlirlər, bunlar da gürcü dilində danışırlar. Dedim, deyən görüm. Dedim, dedim, orası deyil. Gürcü dilində dedim ki, naq yerdə Roman Dəmirov sizin ailəyə tərif edirdi. Roman Dəmirov nəyin olur? Gürcü dilində dedim, yoldaşımdır. Bir də maşını saxladılar, elə bildim ki, məni düşürdürəcəklər. Maşını saxladılar, maşının dalında adıyalı aldılar, yükdilər. Elədilər, sonra gəldi, çıxdı Tiblisə. Bugün Bənövşə nənə təqaüdündən 200 manat Azərbaycan Silahlı Qüvvələrinə Yardım Fonduna köçürüb. Mən bu pulu halal edirəm anaların südü kimi. Mən də onların nənəsiyəm. Onlar mənim nəvələrimdir. Hə, mən əlimdən gəldiyini çox eləyərdim, əvvəlcə bilmədim. İndi də qələbə çalım. Cibin dolu olsun Bənövşə nənə, amma sən onu bil ki, əskərlərimizə ən böyük hədiyyən dilindəki dualarındır. Hərbidə olan balalarım, sizə Allah üstəz yarikər olsun. Allah sizi saxlasın. Belə sağ salamat gəlin. Sizi öpüyorum, bağrıma basıyorum. Nənənin duası sizdə olsun.